Binəqədi rayonu ərazisində yerləşən restoranlardan birinin həyətində paytaxt sakini Ruslan Həsənova məxsus avtomobilin şüşəsi sındırılıb zərər çəkən polisə müraciət edərək, hadisə zamanı maşınından ümumi dəyəri 3500 manat olan 4 ədəd gödəkçəsinin oğurlandığını bildirib. Avtomobil salonunda yerləşən 2 ədəd hər biri 250 manat dəyərində olan Cerotti markalı canlıq və 2 ədəd hər biri 1500 manat dəyərində olan Emiliano Zapata markalı gödəkçəni oğurlayaraq hadisə yerindən uzaqlaşmışlar. Binəqədi rayon polis idarəsinin cinayət axtarış şöbəsi və 5-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Hacıqabulu rayon sakini Şamil Əliyev və Qubadlı rayonunda qeydiyyatda olan Amil Həsənov saxlanılıblar. Onlar ifadələrində etdikləri oğurluqları etiraf ediblər. Şüşəni vurub sındırdı, qutqaları götürdük, sonra getdi, apardı. 2 nəfər qutqa məndə idi. İçində bir nəfər var, onda idi işçidə. Sonra bilim, mən gətirdim, təhvil verdim əməkdaşlara. İçində qutuqa getdim, götürdüm, təhvil verdim əməkdaşlara. Restoranın qabağından girdim. Qutqanı gördüm. Onu çıxartmaq, belə xoşum gəldi qutqadan. Çıxartmaq qərarına gəldim. Yerdən daşıydı yoxsa nə idi. Götürdüm, beləsini çırptım şişəyə. Sındırdım, o şimdi götürdüm şeyi maşından. Veşirka vardı, veşirkanın üstünde iki tane kurtka idi. İki tane gödəkçə kurtka, biri koca kurtka idi, biri de kaşmir gödəkçə. İki tane de canlıq idi. Götürdüm, çıxdım, getdim. Bir tanesini verdim, derman içdiyim yerde oğlan var, verdim ona onu satmaq məqsədiyle. Faktla bağlı Binəqədi rayon polis şöbəsinin istintaq şöbəsinə cinayət işi başlandı, araşdırmalar davam etdirilir.